Videomuza keçməzdən öncə kanala abunə olmağı unutmayın. Sizin dəstəyiniz bizim üçün önəmlidir. 42 deputatın imzası ilə Milli Məclisin növbədən kənar sessiyasının çağırılması parlamentin buraxılması ilə əlaqədar deyil. Növbəti seçkilərin vaxtının təyin edilməsi Prezident İlham Əliyevin səlahiyyətində olan məsələdir. Konstitusiyaya görə bu ilin noyabrın ilk həftəsində parlament seçkilərinin keçirilməsi nəzərdə tutulur. Məhz bu tarixdə də parlament seçkilərinin keçirilməsi gözlənilir. Bunu Teleqraf.com-a Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin sədri Musa Quliyev deyib. O bildirib ki, parlamentin növbədən kənar sessiyasının çağırılması parlamentin iş yükü ilə bağlıdır. Stat. Bəzi qanunlar var ki, biz onları başa çatdırmamışıq. Ötən gün bizim komitədə müzakirə edilən əmək pensiyaları haqqında qanun 3 oxunuşdan keçməlidir. Eyni zamanda gündəmdə dövlət büdcəsinin dürüstləşdirilməsi məsələsi var. Başqa dinləmələrin olması nəzərdə tutulur. Bu səbəbdən də Milli Məclisin deputatları spikerə müraciət edir ki, növbədən kənar sessiya çağırılsın. Musa Quliyev vurğulayıb ki, bu bir prosedurdur və parlamentin daxili nizamnaməsinə əsaslanır. Stat. Bu qaydalara əsasən parlamentin sessiyaları artırılır. Burada qeyri-adi heç nə yoxdur. Bu təkcə bu il baş vermir. Ondan öncəki illərdə də nə zaman ehtiyac yaranıbsa, növbədən kənar sessiyalar çağırılıb. Bu, parlament deputatlarının səlahiyyəti və spikerin qərarına bağlı olan məsələdir. Burada nəsə axtarmaq lazım deyil. Parlamentin buraxılmasından növbədən kənar seçkilərdən söhbət getmir. Bunlar tamam ayrı-ayrı məsələlərdir. Onları bir-birinə qarışdırmaq lazım deyil. Statın sonu. Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsi üzvü deputat Vahid Əhmədov da sosial şəbəkələrdə parlamentin buraxılması və növbədən kənar seçkilərin keçirilməsi ilə bağlı çox danışıldığını bildirib. Stat. Amma burada reallıq tamam fərqlidir. Parlamentdə bəzi qanun layihələri var ki, o, ikinci, üçüncü oxunuşda qəbul edilməyib. Bunu çatdıra bilməmişik. Bunlar çox vacib qanunlardır. Hazırda dövlət büdcəsinin icrası ilə bağlı məsələyə mənim də təmsil olunduğum komitədə baxılır. Mütləq ki, parlamentin sessiyasında müzakirə edib təsdiq etmək lazımdır. Eyni zamanda 2024-cü ilin dövlət büdcəsində neftin qiyməti yüksək olduğu üçün əlavə vəsait daxil olub. Həmin vəsaitin bölüşdürülməsi ilə əlaqədar məsələlər var. Bu məsələlər Milli Məclisə gəlməlidir ki, biz onu təsdiq edək. Vahid Əhmədov növbədən kənar parlament seçkilərinin vaxtı ilə bağlı isə deyib. Stat. İndiki halda parlamentin buraxılmasından söhbət getmir. Əslində, 1-2 aya görə parlamentin buraxılması elə də böyük əhəmiyyət kəsb etmir. Mərkəzi Seçki Komissiyası da bu il parlament seçkilərinin keçiriləcəyini elan edib. Ona görə də parlamentin buraxılması yeni seçkilərin keçirilməsi ilə bağlı söhbətləri o qədər də ajotaj kimi təqdim etməyə ehtiyac yoxdur. Parlament lazım olanda buraxılacaq və yeni məclis formalaşacaq. Qeyd edək ki, mayın 21-də Milli Məclisin növbədən kənar sessiyasının çağırılacağı ilə bağlı qərar açıqlanıb. Parlamentin daxili nizamnaməsinə əsasən növbədən kənar sessiyasının çağırılması üçün müvafiq qaydada imzalar toplanması ilə bağlı Milli Məclis sədri 42 deputatın tələbi əsasında növbədən kənar sessiyasını çağırır. Milli Məclisin daxili nizamnaməsinə əsasən yaz sessiyası fevralın 1-də başlanır, mayın 31-nə dək davam edir. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.